biraz gec gedib isinmə hərəkətləri eləmədən birbaşa oyuna başladım. Oyuna başladım, elə 15-20 dəqiqə qaçmışdım ki, heç topla heç bir təmasım olmadan, heç bir mübarizədə olmadan elə getdiyim yerdə yıxıldım və ayağım burxuldu və bir də çak səsi eşitdim və yerə yıxıldım. Başa düşdüm ki, bir şeylər yolunda deyil. Sümük sına bilərəm, sına da bilər. Bunu ilk öncə ayırmaq olmur və yoldaşlar kömək elədi, məni meydançadan çıxartdılar və ayağım şişməyə başladı və dəhşətli ağrı var idi. E, mən öncə ayağım pis burxulduğunu, yəni bunu başa düşmüşdüm. Artıq nə etmək lazım idi? Buz qoymaq ki, hansı ki 15-20 dəqiqə buz qoydum. 15-20 dəqiqə buz qoyandan sonra ayağımın şişkinliyi keçmədi, elə olduğu kimi də qaldı və xoşbəxtlikdən yoldaşlardan biri deməli ortoped idi və Almanca desək unfallxirurq idi və məni götürüb bir yerdə xəstəxanaya getdi və rentgen çəkdi. Rentgendə heç bir sümük sınığın olmadığını